Bir də özümü və əziz mömin qardaşların hamısını Allahın təqvasına tövsiyə eləyəm. Birinci xütbəm uzun oldu, bu xütbəni çox qısa deyəcəyəm. Ərz elədim, məbəs münasibəti qabaqdadır inşallah. Allah tövfiq verər o gecənin əmalın, o günüzün əməllərin yerinə çatdıraq. Əcümlə, məbəs gününün çox fəzilətli əməllərindən o günü oruç tutmaqdır. Hala qeyr az Rəməzən ayı ki, öz yerində oruç vacibdir. Bütün ildə 4 gecə var ki, o 4 gecənin, o 4 günüzün üzü istəyəm, oruç tutmasına heç bir savab çatmaz. Onların biri məbəs günüdür, 27-si Rəcəbin. Çalışın, əgər eləyə biləyirsiniz, əgər xəstəlgüz yoxdur, əgər mümkün olsa, heyfdir. Bu günün orucun əldən verməyin. Əgər qəza orucuz vardır, qabaqdan qəza boynuzda var, heç problemi yoxdur. Elə niyyət qəza eləyin, qəza orucu tutun o gündə. Elə həm qəza orucu sanınar, həm o günün orucunun savabını apararsınız. O da istədim, bunu tövsiyə eləyəm. Heyfdir, bu fürsəti əldən verməyin. 70 il elə bil ibadətin savabı Allah Taala bu günün orucuna rivayətdə var, müqərrər eləyir. Və çox savablar cərz elədim, mühim bir günlərdəndir. Bir duayı ərz elədim 27 Rəcəbin gecəsində oxunay, mərufdir duayı təcəlliyi əzəm. Bu adından tanınay bizim dua kitablarımızda. Bu cür başlanay dua, bir neçə cümləsini oxuyub və söhbətimi qutaracağım. Allahumma inni əsəluka bit təcəllil əzəm fi hazihil leylə minə şəhril müəzzəm vəl mursəlil mükərrəm. Allahdan İstəyir pərvərdigara, səndən dərxast eləyəm, səndən istəyəm və and veriyəm səni o təcəlli-i əzəmə. Öz ən böyük aləmdə cilvə. Nə ilə cilvənəlibsən? Böyük Allahın təcəllisi Peyğəmbərin vücudu mübarəkdir. Vardı Quranda ki, Hazreti Musa vəxti getdi Turi Sinaya, axı, Musa eşidəydi day, kəlimullahdi. Dedi, pərvərcər, axı, mən eşidəyəm, hamı deyirlər, axı, bu Allah eşidəyəsən, bu haradadır, görübsən? Deyəm, yox, görməmişəm. İndi gəlib miqatə, Allahdan istədi, dedi, pərvərcər, olar əgər özü mənə göstərəsən, cəmat məndən soruşur, görübsən Allah, nə deyim? Elə mən deyəm, fəqət eşidəyəm səsin. Olsa əgər özü mənə göstər. Xitab gəldi ki, ya Musa, axı, sən eləyə bilməzsən ki, görəsən Allah. Görməli, deyir Allah. Bu gözünə görmək olmaz Allah. Münta, istəyirsən, biləsən nə istəyibsən, bax o dağa, Allah Taala ora bir qudrətindən bir balaca təcəlli eləyəcək. Gör, nə olacaq? Var Quranda. Fəizə təcəllə rəbbuhu ləlcəbəl, cələhu dəqqa. Allahın təcəlli qudrətindən bir balaca o dağa dəydi, o dağ oldu 10 kimin bütü. Böyük, birdən partlayış, heç nə qalmadı o dağda. 10 kimin oldu. Fəxərrə Musa səyqa. Musa tüşdü, ürəyi keçdi. Ya rivayətdə bərsindən öldü hətta. O qədr qorddu. Sonra ki, ayrıldı, ya təzdən Allah Taala qaytardı. Bu dünyaya Musa nə ixtilaf rivayət var. Tüşdü səcdiyə. Dedi pərvərdigara, anlamadım. Səndən mən nə istədim? Mən əlbəttə istəmədim, şəkk eləyəm azəndə. Ənə əvvəlül muslimin. Mənim İslamımda, imanımda bir xiləl yoxdur. Cəmat heydə edir Allah, görməyibsən, istə gör. Odur bu sözü səndən istədim və illa, mən səndə şəkkim yox idi, şübhəm yox idi. Qarazım budur ki, bir təcəlli Allahın qudrətindən bir dağ, böyük dağ oldu dək. Yəni oldu 10 kimin. Heç nə qalmadı o dağda. Allah Taalanın ən böyük təcəllisi bütün bu aləm də Allahın təcəllisidir. Bütün bebilə sitarələr, bebilə ulduzlar, bebilə aləmdəki qutarandır. Hələ ki, tapmayıblar ki, harada qutarıb bu aləm? Hələ maddi aləm. Hə,
hələ cəzi şeylər. Görək bunun bir sonu var ya yox. Nəhayət var idi ya yox. Elə bu gördüyümüz bu ulduzlar zatlar. Hara çatıya ağırı. Hələ sonun bəşər tapa bilməyibdi. Bunlar hamısı Allahın cilvəsidir. Təcəlliyi, qudrəti, pərvərdicarıdır. Bu duada diyor ki, biz səndən istiyor pərvərdicara öz təcəlliyi əzəmü. Ən böyük təcəllün sənin, ən böyük qudrəti harada göstəribsən. Peyğəmbərin vücudun barəkində. Orada təcəlli eləyibsən. O da Peyğəmbər Allahın təcəllisidir. Bunun mənası budur ki, biz indi vəhabilərə desin bu sözü deyər, müşrik oldun. Bəzilər o qədər beyinləri quruyibdi, o qədər çürüyibdi, heç işləməyik. Bütün aləm pərvərdicarın təcəllisidir. Və bu təcəlli ki, bütün varlıqdır, onun ən böyük, ondan böyük təcəlli yoxdur, vücud-u mübarəki Peyğəmbərdir. Allahümə səllə Məhəmməd və ali Məhəmməd. Xob, bu təcəlli əlbəttə deyiləndə bir vücud-u Peyğəmbərdir. Vücud-u Peyğəmbərin özündə də bir təcəlli olubdur. Ona mənədir. O da risalətdir. O da xatəmiyyət risalətidir. Bu gecə o münasibətə bu sözü deyir ki, deyir ki, Allahümme inni əsəlükə bittəcəllil əzəm fi hazihil leylə. Ən böyük təcəllün ki, bu gecədə olub. Peyğəmbərin vücudu bütün təcəlli ilahidir. Mənda bu təcəlli əzəmə bu gecədə bir əzəm təcəlli olubdur. O da risaləti Peyğəmbərdəndir. Hansı ayda bu təcəllini eləyibsən? Fəşşəhril müəzzəm. Bir ayda ki, sənin yanında çox əzəmətli bir aydır. Yəni, Rəcəb ayında. Burada da görəyirsən, Rəcəbin hürmətin, Rəcəbin ehtiramın Allah qarşısında aydın deyir ki, nə qədər əzəmətli aydır bu. Mənə şəhril müəzzəm vəl-mursəlil mükərrəm. Səni and veriyor ki, o Peyğəmbəri ki, onu göndəribsən bəşəriyyət üçün. Əl-mükərrəm. Ona kəramət bağışlayıbsan. Ona şərafət bağışlayıbsan. Qutarmayan bir şərafət. Səndən nə istiyor ki? Birinci, demiş ki, həmişə dualarda birinci şey ki, Allahdan istiyor ki, budur ki, Peyğəmbərimizə səlavat göndərək. Lizə burada da onu deyir. Deyir ki, səndən istəyən pərvərdicar ən tusalli ala Muhammedin və alih birinci Peyğəmbər və ali Peyğəmbərə öz səlavatı yetirəsən, sonra indi nə istəyəm? Və ən təğfirə lənə ma əntə bihi minnə ələ. Heyfdir, o gecədə bu duanı hətmən oxuyun. Pərvərdicar səndən bir şey istəyir ki, hər bir şey ki, sən bizdən çox biləyirsən, nə işlər görmüşük, nə qələtlər eləmişük, nə günahlar eləmişük, hamısın bu gecə bizə bağışda. Peyğəmbərin hürmətinə. Heyfdir, bu gecədə bu duanı oxuyun 27 Rəcəbin gecəsində. Və ən təxfirə lənə ma əntə bihi minnə ələm, ya mən yələmu və la nələm. Ey vallahi ki, sən biləyirsən, biz heç bilmiyoruz ki. Çox şeylər sən havasın olmayıbdır, qıçı qoyubsan birinin malın xarab eləyibsən. Havasın olmayıb, bilməyibsən. Düzdü zahiri şər edə, onu günah yazmayılar. Çün bilməyibsən ki, vəli elə belə bir xətada vəzi əsər var insanda, əsər qoy adamda. Sən birinin haqqın tapdalayıbsan, bilməyibsən. Düzdür sənə günah yazılmış şərə cəhətindən, vəli o sənin yaşayışında əsər qoy. Elə buna bənzəy. Bir nəfər məsələn bilməyib bu çaxırdı, araqdı, ölə bilib bir adlı bir sudur da, içibdi. Bu şərə cəhətindən o haram sanınmıyor üçün bilməydi ki, günah yazılmıyor. Vəli indi bu çaxırı içibdi, bunun cismində əsər qoymayacaq, gözün başı fırlanacaq. Başa düşəyirsən, bəzi şeylər var öcürdü. İnsan ömründə bilmək, günah yazılmək zahirdə, vəli adamın yaşayışında əsər qoy. Adamın görürsən, beynin fırradəy, görürsən, ürəyin xarab eləy, görürsən, qoymay halın pozəy, eləyənmək ibadət eləsün, müvəffəq olmay,
yaxçı istifadə eləsin belə bir münasibətlərdən. Qərəzim budur ki, bu gecə Allahdan istəyir ki, bütün şeyləri ki, sən biləyirsən. Bunun mənası budur. Yəni, mən özüm bilməyəm, nə günah eləmişəm, niyə? Biz o günahları ki, eləmişik, biliyoruz. Niyə? Çünki onları bilmişik, günah eləmişik, onu biliyoruz. Və ləxə, biləyirsən nə qədər xətalarımız olubdur, onları bilməmişik, axı. Onları da bizə bağışda, onları da poz, əsərin bizdən gödi, paç elə, bildiyimiz və bilmədiyimiz xətalarımızı günah. Allahümmə, barək lənə fi leylətənə hazihi, bizə bərəkət ver bu gecədə. Bərəkət. Lətif bi şərəf rəsalət fəzzəldə. Bu gecə ki, rəsalətin, peyğəmbərliyin şərafətiylə şərafət bağışlayıbsan bu gecəyə. Şərafət veribsən. Bu gecə çox mühüm bir gecədir. O gecənin şərafətinə səni and veriyor. Və bi kəramətikə əcləldə. Öz kəramətiylə, öz xas lütfüylə bu gecənə cəlalət veribsən, əzəmət veribsən. Və bil məhəllə şərifə əhləltəhə bu gecəni aparıbsan, bir xas bir yerdə qoyubsan, məqamda, başqa gecələr bundan ölçülməz. Belə bir gecədə, Allahümmə fə inna nəsəlükə bil məbəsi şərif. Səni andı veriyox məbəsi şərifə, Peyğəmbəri məbus olmaq bərəkətinə və Seyyid-i Lətif, o Peyğəmbəri ki, ağaydı, lətif idi, bütün lütf idi, bütün bəşəriyyətə lütf idi. Vəl unsurəl əfif, bir zat ki, bütün iffət idi, paçlıq idi, saflıq idi, onda heç bir kədər yox idi. Elə bir Peyğəmbərin hürmətinə. Cinə neyniyəsən? Cinə bax istəyir ki, ən tusalli ələ Muhammedin və ali. Nə istəyir səndən belə gecənin bərəkətinə, belə Peyğəmbərin bərəkətinə bu gecədə? Ən təcələ əmalənə fi hazir leylə və fi sair ləyali məqbulə. Bu gecə, başqa gecələr ki, gələk, Şaban, Ramazan gecələr gələcək, bütün əməllərimizi bu gecədə, gələn gecələrdə hamısını bizdən qəbul elə. Və zunubəna məğfurə, pərvərdigara, bütün günahlarımızı bu gecə hamısın bağışda. Və həsənatənə məşkurə. Əgər yaxçı işlər görmüşük, pərvərdigara, özün bu həsənələrimizə çoxlu-çoxlu savab inayət elə. Və səyyiatənə məsturə. Pisliklərimiz olubdur. Pis işlər görmüşük, çoxlu adamlar bilmək istəmiyor, bilsünlər. Pərvərdigara, bu pislikləri bu gecənin bərəkətinə hamısın üstün ört bu gecə. Və qulubənə bi husnül qavli məsrurə. Pərvərdigara, ürəyimizi şad özün peyğamləri ilə, sözləri ilə, o ki bizə çatdıracaqsan bu gecə, başa salacaqsan, bu gecədə bizim ürəyimizi gözəl öz sözləri ilə, öz danışığı ilə pərvərdigara ürəyimizi məsrur və şad elə. Və ərzaqənə min lədunkə bil yusr mədrurə. Pərvərdigara, bu gecənin bərəkətinə bizim ruzilərimizi, bizim gəlirlərimizi öz lütfü ilə, hasadlığına, nə çətinliyinə pərvərdigara çoxlu-çoxlu bol elə. Çox gözəl duadır, uzun bir duadır. Əlbəttə, istədim bir neçə cümləsi məna eləyəm ki, bu dua mühim bir duadır. Həm dünya üçün, həm ahirət üçün heyfdir. Bu duanı hətmən o gecə oxuyun. Elə də uzun da deyir, əlbəttə, şəhət məsələn bir 5 dəqiqə, 10 dəqiqə artıq vaxt aparmıya. Pərvərdigara, bizləri bu gecənin və bütün gecələr bərəkətli gecənin əməllərinə müvəffəq elə. Pərvərdigara, keçən xütbədə çoxlu dualar elədim. Onlar ki, yadımdan çıxdı, onları burada istəyəm, təkmil eləyəm. Pərvərdigara, şəhidlərimiz boynumuzda çox haqları var. Bütün şəhidlərimizi şühədayı Kərbəla ilə məşhur elə. Pərvərdigara, hər yerdə İslam yolunda, İslam izzətini, müsəlman izzətinin yolunda canların fəda eləyiblər insanlar. Pərvərdigara, biz onlara hürmət həmişə qayılıq. Özümüzü onlara boşlu biliyük, onların yolunu gedən biliyük. Pərvərdigara, bütün şəhidlərimizin hamısını İmam Hüseynlə məşhur elə.
Qarabağ şəhidləri, İranda olan şəhidlər, Raqda olan şəhidlər, Filistində olan şəhidlər, Çeşmirdə olan şəhidlər, çoxlu yerlərdə, o qədər yerlərdən mütəəssifanə müsəlmanlar çətinliklədilər. Pərvərdigara bütün şəhidlərimizi hamısın əhl-i beytinə, bütün şəhidlərimizi peyğəmbərlə və onun ali beyti ilə məşhur elə. Pərvərdigara bizləri onların qanlarına mədyun qərar vermə. Pərvərdigara bizləri onlara qədirdan qərar ver. Onların hürmətini saxlar, saxlamaq, ehtiramını saxlamaq, onların yolunun yolcusu olmaq Pərvərdigara bizlərə məhəbbət elə. Pərvərdigara cavanlarımız həmişə mən dua elərəm. Bir də istəyirik Pərvərdigara bütün cavanlarımızı xoşbəxt elə. Gözəl, yaxşı, saadətli ailə onlara müqərrər elə. Pərvərdigara qızlı, oğlanlı yaşayışların pak elə. Bu çətinliklərdə, bu fəsadlarda Pərvərdigara onları özün hifz elə. Əhl-i beytə onlara aşiq, mürid, iradətmənd qərar ver. Pərvərdigara nəslimizdə benamaz, bu oruc qərar vermə. Pərvərdigara onları da, bizim də, hamımızı da Pərvərdigara özün, öz lütfü ilə, kəraməti ilə əhl-i cənnət qərar ver. Pərvərdigara düşmənlərimizi xaru zəlil elə. Pərvərdigara dostlarımıza izzət kəramət elə. İşqalda olan topraqlarımızı Pərvərdigara hamısının izzətinə, müsəlmanların damənə, Pərvərdigara müsəlmanların ətəyinə bir də qaytarcinə. Pərvərdigara vəhdətimizi günbəgün çox elə. İslamın izzətini günbəgün çox elə. İslamı pis başa salan, inhirafı başa salan, ifrati insanlar, təkfiri insanlar Pərvərdigara şərlərini özlərinə qaytar. Onlar ki, bunları törədiblər, becərdiblər, himayə eləyiblər, Pərvərdigara bu şərri özlərinə qaytar. İslamı müsəlmanları bunların şərrindən Pərvərdigara özün nicat məhəbbət elə. Bin nəbiyyə və aleyhə, əudu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. İnna ətəynəkəl kəvthər, fəsalli lirabbikə vənhər, innə şanə.